2000 ermənini öldürən Çar Nikolayın qızı Olga Nikolayevanın sevdiyi qaçaq alı. Alı qaçaqlığa vergiyə görə atasını təhqir edən Strajniki güllələməklə başlayır. Onu tutmaq üçün göndərilən, xalqa zülm edən erməni pristav Aşot və tərəfdarlarını təkbaşına öldürməsi onun şan şöhrətini daha da artırır və o, 1898-ci ildə dəstəsini də yığıb dağlara qalxır. Öz dəstəsi ilə o, 1905-ci ildə ermənilərin azərbaycanlılara qarşı soyqırım etdiyi Bayan, Çardağlı, Çaykənd və digər kəndlərə basqın edir və təkcə Hacı Məlik düzündə 2000-ə yaxın əli silahlı ermənini cəhənnəmə vasil edir. Bu hadisədən sonra Çar Rusiyasının qaçaq alının üzərinə göndərdiyi yüzlərlə qüvvə də qaçaq alının pəncəsindən xilas ola bilmir. Çalarsa səbriz qəzvin isfahan boyu, əlimdə haqqılıncı kəsdim.